Teşekkür ederim geldiğinize göre. Memnuniyetle bugünkü muhazirəni size təqdim etmek istedim. Real İdare Heyetinin üzvü politolog Azər Qasımlı çok maraqlı, benim için de çok maraqlı bir mövzuda çıxış edəcək və dinləyək. Təqribən 40 dəqiqəyə yaxın çalışarak ki, mühazirə bitsin. Sonra çok maraqlı sual-cavab bölümü olacaq və sual-cavab bölümündə indidən hansı suallar sizi maraqlandırırsa mühazirə vaxtı özünüz də qeyd edib sonra verə bilərsiniz. Təşəkkür edirəm bir daha. Buyurun Azər. Mən də öz növbəmdə sizə təşəkkürümü bildirmək istəyirəm. Çünki hava bugün çox gözəl idi. Yəni başqa bir məkanlarda da ola bilərdiniz bugün, amma Azərbaycan indiki durumunda belə bir mövzuya gəlib dinləməyə qərar vermişsinizsə, buna görə məclisə təşəkkür düşür. Mövzu çox geniş mövzudur həqiqətən. Yəni ilk baxışdan ola bilsin ki, məsələ gəlsin ki, bu mövzu belə də konkret, yalnız Azərbaycana aid olan mövzudur. Amma bu çox geniş mövzudur. Burada həm geopolitika var, burada həm mədəniyyət mövzusu var, burada hətta dünya bazarında neftin və qazın qiyməti məsələsi var və digər məsələlər var. Və ilk növbədə onu deyim ki, söhbət indi Azərbaycanda siyasi dəyişikliklərdən gedir, məhz siyasi dəyişikliklərdən. Siyasi dəyişikliklər fərqli ola bilər. Yəni, inqilabi dəyişiklik ola bilər, islahatlar ola bilər, hansısa dövlətin, hansısa belə deyə də, hökumətin, hansısa başqa bir hökumətə belə deyə də, dövlət idarəçiliyi deyək, bir transformasiyası ola bilər. Yəni, fərqli-fərqli bu yöndə dəyişikliklər ola bilər. Amma siyasi elmin bir sahəsi ki var, son belə deyə, 20 ildə çox aktual oldu bu sahə, adı onun transitologiyadır. Bu sahə transitologiya adlanır, yəni transitologiya nə deməkdir? Transit, yəni keçid. Məsələn, Azərbaycan 91-ci ildə müstəqilliyini bərpa edəndə yadınızdadır hər halda çox deyirlər ki, biz bazar iqtisadiyyatı qururuq, yəni SSR-dən demokratiya, yəni avtoritar və totalitar rejimdən demokratiya keçirik. Bilmirəm indi nə qədər biz keçdik bu dövrü və hələ də ola bilsin keçirik bu dövrü. Amma hər halda transitologiyanın bu keçid məsələsinə münasibət elədir ki, avtoritarizmdən məhz demokratiya keçid nəzərdə tutulur. Və bugün biz Azərbaycanda siyasi dəyişikliklər deyəndə məhz söhbət ondan gelir ki, Azərbaycanda bugün avtoritar rejim formalaşır və bu avtoritar rejimin demokratiyaya keçməsi, demokratik rejimin bərqərar olması üçün hansı faktorlar var və bildiyiniz kimi mövzu da demək xarici və daxili faktorlar adlanır. Demək, bu mövzuda vaxtı ilə çox maraqlı bir əsər yazan Huntington, Samuel Huntington, ABŞ politologu, yəni Amerikan politologu Huntington öz əsərində, əsəri adlanırdı, demək, 3-cü dalğa, 20-ci əsrdə demək, demokratiyalar, demokratik dəyişikliklər. Bax, bu 3-cü dalğa əsərində qısa şəkil bu məsələlərə, bu transitoloji məsələlərə toxunmuşdu. Və birinci dalğa Huntingtona görə 1826-cı ildə məhz ABŞ-da baş verən inqilab, ondan sonra Fransada baş verən inqilab və digər ölkələrdə baş verən inqilablar, yəni üsyanlar, inqilabı hadisələr və bunun nəticəsi olaraq demokratiyaların bərqərar olmasını yazırdı və bu dövr elə bir ki 1826-cı ildən 1928-ci ildə qədər olan bir dövr idi. Dövrdə hardasa dünyada Huntingtona görə demokratiyaların sayı 27-yə qədər olmuşdu, yəni 27 demokratiya yaranmışdı. Demokratik dövlət yaranmışdı. Ondan sonra demək ikinci dalğa baş verdi. İkinci dalğa da 1943-cü ildən başlamışdı. Yəni artıq İkinci Dünya Müharibəsinin o qızğın olduğu vaxtdan başlamışdı.
başlayaraq 43-cü ildən 60-cı illərə qədər olan bir demək etapdır. Amma bir məsələni də qeyd edək ki, öz əsərində Huntington dalğalardan əlavə reversiv bu dəyişiklikləri də yazmışdı. Yəni söhbət nədən gedir? Əgər dalğa nə deməkdir? Dalğa gəlir sahilə, sonra sahildən çəkilir. Elə deyil. Yəni eyni hadisə məhz bu demokratiyalarda da baş vermişdi. Məsələn, birinci dalğadan sonra geri çəkilmə prosesi baş vermişdi. Bildiyiniz kimi tarixdə faşist rejimləri yaranmışdı Avropada ilk növbədə və digər ölkələrdə. Dünyanın digər bölgələrində o cümlədən. Məsələn, İspaniyada, Portuqaliyada, İtaliyada, Almaniyanın özündə. Yəni, bu artıq demokratiyadan çəkilməkdir. Artıq avtoritar və totalitar rejimlərinin yenidən canlanması anlamına gəlirdi. Və ikinci dalga 1943-60-cı illərdə baş verdi. Və burada artıq Huntington-a görə demokratiyaların sayı hardasa 39-a qədər çatdı, yəni 40-a qədər demokratiya artıq yer kürəsində bərqərar oldu. Üçüncü dalğa Huntington-a görə demək 1970-ci illərdən 1994-cü ilə qədər olan bir prosesdir. Bax, burada da aydın məsələdir ki, Şərqi Avropa, Mərkəzi Avropa ölkələri ilk növbədə demokratik oldular və o cümlədən də Latin Amerika ölkələrində də bir neçə ölkə yəni demokratik idarəçiliyə keçdi və o cümlədən də postsovet məkanı. Bildiyiniz kimi, yəni 91-ci ildə SSR dağıldı və o zaman 15 respublika müstəqil qazandılar və onlar da həmin demokratiyaya keçdilər. Bax, maraqlısı odur ki, Azərbaycan bu Huntington'un bu 3 dalğasını götürəndə Azərbaycan bunun 2 dalğasında iştirak edirdi. Birinci, Azərbaycan ikinci dalğasına düşür, sözsüz, çünki 1918-ci, 1920-ci ildə Azərbaycan Demokratik Respublikası bildiyiniz kimi yaranmışdı. Bax, burada artıq bir məsələ, belə deyək də, yaranır bir bu proseslərdə əsas faktorlar hansılardır? Xarici faktorlar mı əsasdır, yoxsa daxili faktorlar mı əsasdır? Məsələn, Huntington-a görə həm daxili, həm xarici faktorlar baş verirdi həmin bu üç dalğada. Bu faktorlar hansılardır? Bu faktorlar ilk növbədə Avropa ölkələrində iqtisadi artımın baş verməsi, ilk növbədə Avropa ölkələrində, yəni digər ölkələrdə biraz proses baş verirdi. İkinci, tamamən siyasi bir və daxili bir faktor idi. Avtoritar rejimlərinin legitimliyinin zədələnməsi bu cür onu qələmə verildi. Üçüncü faktor tamamən xarici bir faktordur. Burada demək, dünya siyasətində baş verən proseslər və böyük dövlətlərin kiçik dövlətlərə təsiri. Bu üç və bu təsirin nəticəsi olaraq hansı bir dövlətin demokratikləşməyə başlaması. Üç, dördüncü faktorda onun adlandırdığı köma faktorudur və sonra o köma faktoru politoloji bir terminolojiyə də çevirmişdir. Artıq tək Huntington bir termini deyildi, artıq politoloji bir termin oldu. Bu köma faktoru nədir? Bir səfər mən bunu danışmışdım, bu köma faktorunu. Köma faktoru olur ki, tutalım ki, hansısa bir regionda, bir ölkədə demokratik dəyişikliklər baş verir, onun ətrafında olan ölkələr və əhali bu dəyişiklikləri görür və domino effekti ilə onlar da həmin dəyişiklikləri öz ölkələrində həyata keçirməsidir. Nümunələr istədiyiniz qədər var. Məsələn, Ərəb Baharı, Tunisdə baş verən hadisələr domino effekti ilə başqa ölkələrdə də baş verdi. Amma daha müsbət bir fakt var. Məsələn, tutaq ki, bizim regionu götürək. Gürcüstanda o Saqaşvili dövründə olan o islahatlar ki, baş verdi, həyata keçirildi. Bax, hər halda bilirsiniz, yəni Azərbaycanda yaşayır hər birimiz. Nə qədər hara getsək də, taksidə də, nə bilim, kinoda da, hər yerdə insanlar artıq, məsələn, Gürcüstanda filan cəmiyyət formalaşıb, Saqaşvili gəlib, islahatlar keçirib, orada artıq rüşvət yoxdur, orada artıq demokratik qaydada hakimiyyətlər dəyişir filan və s. Bunları danışmağa başlayırlar.
Və Gürcüstan da bizim üçün müəyyən mənada bir nümunə olubdur. Bax, bu koma faktorudur. Əsas bu 4 faktor öz təsirini göstərir və qayıdıram Azərbaycana. Azərbaycan 2 dəfə iştirak edir bu dalğalarda. Birinci bu Məmməd Əmin Rəsulzadənin dövründə, yəni Azərbaycan Demokratik Respublikası yaranmışdı. Və burada mənə elə gəlir ki, daha çox təsir edən faktorlar məhz xarici faktorlar olub, nəinki daxili faktor olub. Çünki birinci dünya müharibəsi qızılın dövrüydü, yəni 17-ci ildə başlanmışdı müharibə və 18-də davam edirdi bu müharibə və Azərbaycan da o dövr, o vəziyyətdən istifadə edərək öz müstəqilliyini elan etdi. Və hətta o vaxtki dövrün siyasi quruluşuna baxsaq, görə bilərik ki, bu məhz dünyada gedən əsas parlamentarizm trendinin təsiri altında Azərbaycanda da parlament respublikası qurulmuşdu. Niyə o zaman sual? Azərbaycanda prezident respublikası qurulmadı, məhz parlamentar respublika quruldu. Niyə hər hansı bir başqa bir model götürülmədi, məhz bu model götürüldü? Çünki burada xarici faktorun təsiri çox böyüydü və ilk növbələrdə Rusiyada gedən proseslər, yəni Rusiya imperiyasında gedən proseslər Azərbaycana təsir göstərdi və orada da bildiyiniz kimi parlamentar respublika qurulmuşdu Rusiyada, ondan sonra Lenin gəldi və s. Bolşeviklər gəldilər və bunu dağıtdılar. Amma parlamentar respublika qurulmuşdu və eyni sistemi Azərbaycanda qavradı. Amma bir məsələni də qeyd etmək lazımdır ki, bu da mənim belə deyə də əsas, bugünkü mühazirənin əsas tezislərindən birisidir. Heç bir siyasi dəyişikliklərdə yalnız bir faktor, yalnız bir faktor iştirak edir və o önəmlidir, belə bir şey yoxdur. Yəni, bunu biz qəbul etmirik. Biz qəbul edirik ki, bir çox faktorlar var, daxili bir neçə faktor var, xarici fərqli çeşidli faktorlar var və bütün bu faktorların belə deyə simbiyozu sonuc etibarilə dəyişikliklərə gətirir. Və sözümü ona gətirirəm ki, məhz adı yerdə o daxili faktorlardan da birisi oydur ki, artıq Azərbaycanda, yəni bu məkanda xaricdə təhsil almış müasir dünya görüşlü bir belə deyək, cəmiyyət deməyə, cəmiyyət yox idi, əfsuslar olsun. Bir kasta var idi, bir elitar, ziyalı, adını ziyalı da qoya bilər, intellektual da qoya bilər, bir təbəqə var idi. Dünyada gedən prosesləri görürdü və Azərbaycanın o proseslər daxilində yeri hardadır və Azərbaycan hansı bir siyasi dəyişikliklər həyata keçirilməlidir, hansı bir necə bir dövlət olmalıdır, bununla bağlı onların vizyonu var idi, anlayışları var idi və bu da müsbət idi. Bu da daxili bir belə deyək, faktor idi və ondan da daha önəmli bir faktor oydur ki, bildiyimiz kimi 20-ci əsrin əvvəlində ilk növbədə Bakıda neft bumu yaşanmışdı və artıq yəni, ölkədə mülkədarlar bir sinifi və o cümlədən də fəhlə sinifi də, onu da qeyd etmək lazımdır, fəhlə sinifi də yaranmışdı. Yəni bu əsas sinif, iki sinif yaranmışdı və siyasi prosesləri irəli aparan ən önəmlisini bax buydu. Orta sinif, orta təbəqə və onun üstündə olan, çox varlı olan, indi oliqarx deyirlər onlara, nəyəsə, çox varlı olan təbəqə. Bax, bu əsas bu iki təbəqə bu dəyişiklikləri həyata keçirmişdir. Bunlara hə demişdir. Çünki onlar bunlara, belə deyək, müsbət yanaşmasaydılar, heç bir xarici faktor daxildə, belə deyək də, heç bir dəyişiklik edə bilməz. Uzağa getməyək. Məsələn, Ərəb əmirliklərində oradakı, məsələn, cəmiyyətin quruluşu tamamən fərqlidir və orada hətta xarici faktor gərək o qədər baskıcı olmalıdır ki, daxildə gedən hansısa bir dinamikalar yaransın. Çünki daxildə heç bir dinamika yoxdur. Amma ədəyirdə o dövrlər dinamika var idi. Dediyim kimi, yəni artıq burjaziya, kiçik burjaziya formalaşmışdı və sonuç etibarilə də yəni Azərbaycanda belə deyə də demokratik belə tranzit keçiş mümkün oldu. İkinci dalğada Azərbaycan iştirak etdi. Bu da ki 92-91-ci il, daha çox 92-93-cü il Azərbaycan Xalq Cəbhəsi hakimiyyətə gəldiyi dövrdən söhbət gedir.
Əsas olaraq, yəni bu iki demək bu dalğalarda Azərbaycan iştirak etmişdir. İndi dəyişikliklər iki yöndə ola bilər. Dəyişikliklər ya altdan gələn bir dəyişikliklər ola bilər, ya üstdən ola bilən dəyişikliklər ola bilər. İlk növbədə gəlin o üstdən olan, yəni dövlətin özünün həyata keçirdiyi dəyişikliyi biraz o məsələ diqqətinizi çatdırmaq istəyirəm bu məsələ. Bir nümunə gətirmək istəyirəm tarixi. Türkiyənin nümunəsidir. Niyə Türkiyənin? Çünki həm etnik olaraq Türkiyə bizə yaxındır, həm coğrafiyada bir coğrafiyadayım. Həm də ki, bu nümunə mənə elə gəlir ki, bizim Azərbaycan cəmiyyətini müəyyən mənada səciyyələndirən, müəyyən mənada Azərbaycan iqtidarının o vəziyyətini göstərən bir nümunədir. Çünki eyni ilə mənə elə gəlir ki, Türkiyədə də o dövr, yəni 2-ci Dünya Müharibəsindən sonra və 1945-1960-cı ilə qədər və yaxud 50-ci ilə qədər beləliyə, o dövr müəyyən mənada Azərbaycanın indiki durumunu xatırladır. Söhbət nədən gedir? 1945-ci ildə bildiyiniz kimi 2-ci Dünya Müharibəsi bitdi. 2-ci Dünya Müharibəsi bitəndən sonra dünyada iki əsas blok yarandı. Yəni, soğuk müharibə başladı. Düzdür, soğuk müharibə Çerçilin o çıxışı filan, onu da yəni, gözəl bilirsiniz. Düzdür, o səhv etməsi 46-cı ildə oldu. Amma hər halda 45-dən sonra artıq iki böyük bir dövlət söz sahibi idi. Dünyada biri ABŞ idi, aydın məsələ, biri də SSR idi. Bunu bilirik. Və Türk üzərində çox ciddi baskılar var idi, çox ciddi təzyiqlər var idi. Bu təzyiqlər həm qərb tərəfdən təzyiqlər var idi ki, sən qərarını mütləq verməlisən. Çünki ki, bugün Azərbaycanda deyirik ki, İlham Əliyevə də eyni şəkildə təzyiqlər yavaş-yavaş canlanmağa başlayır ki, sən öz qərarını verməlisən. Ya Avrasiya İttifaqında olacaqsan, ya qərbin yanında olacaqsan. Bax, eyni şəkildə o dövr Türkiyədə ciddi təzyiqlər var idi. Və Rusiya, daha doğrusu elə Rusiya bəhsinində, amma SSR-i. SSR-i Türkiyə ciddi təzyiqlər etməyə başladı 45-ci ildən, belə deyək, 46-cı illəri də bu bir il ərzində. Və ilk növbədə istəyi Türkiyədən nə idi? Birinci istəyi o idi ki, 1936-cı ildə Montreux sözləşməsini, yəni boğazlarla bağlı olan sözləşməni bilirsiniz. Onu yenidən gözdən keçirmək lazımdır və onu dəyişmək lazımdır. O Montreux sözləşməsi də tamamilə Türkiyəyə sərf edən və Türkiyənin bu Qara dənizdən, Aralıq dənizə keçid olan bu boğazlarda suverenliyini belə deyək, bərpa edən bir sözləşmə idi. Aydın məsələdir ki, Türkiyə onu əldən verə bilməzdir. Bu bir. İki də ki, istəyi o idi ki, Türkiyə ərazisində və ilk növbədə boğazlarda Rusiyanın hərbi bazası olmalıdır. Nə qədər oxşardır da, hə? Rusiyanın hərbi bazası olsun, filan anlaşmaları gəlin dəyişək və s. və Allah, yəni Qarabağ üzərində gedən oyunlar, Rusiyanın baskıları. Tam o oxşar elementlər var da burada. Və Türkiyə aydın məsələdir ki, bunlara gedə bilməzdir. Çünki anlayırdı ki, o sumirenliyini itirəcək. Digər tərəfdən də Türkiyə qərbdən də müəyyən təzyiqlərlə üzləşməyə başladı. Müəyyən təzyiqlərlə üzləşməyə başladı və sonuc etibarən Türkiyə qərar verdi ki, o SSR-nin yəni rədd etdi bütün o onların o iddialarını, təkliflərini və s. və qərar verdi ki, tamamilə qərb blokunda iştirak edəcək. Və Türkiyədə ciddi köməklik də oldu, yəni kömək etdilər. Birincisi, Truman doktrini qəbul olundu, daha sonra Marshall planı qəbul olundu və ikisində də birində həm Türkiyə, həm də Yunanistan iştirak edirdi, onlara hərbi yardım etdilər, onlara yəni mali dəstək oldular və sonuc etibarilə SSR-i həm Yunanistanda, həm də Türkiyədə yerli kommunistlərin əli ilə hakimə çevrilişini həyata keçirə bilmədi. Və sonra da Marshall planı oldu. Orada çeşitli ölkələr var idi. Almanya var idi və digər bir çox Avropa yəni, və
Qərb Avropa, İngiltərə və Fransa və digər ölkələrdə var idi. Onların içində də Türkiyə var idi ki, Türkiyə ilə Marshall planı çərçivəsində yardım etdilər. Yəni burada indi söhbət ondan gedir ki, ABŞ-dan ciddi şəkildə yardımlar gəldi. Həm Truman, həm Marshall, Truman doktrinası ilə, həm də Marshall planı ilə və sonuncu etibarilə Türkiyəni o SSR-nin əlindən ala bildilər. Amma Türkiyənin çox önəmli bir şərt qoymuşlar ki, Türkiyədə demokratikləşmə olmalıdır. Bildiyiniz kimi Türkiyədə tək partiyalı sistem idi. Bir partiya ilə CHP ilə idarə olunan bir tək partiyalı sistem idi. Və belə bir şərt qoydular ki, ilk növbədə Türkiyə çox partiyalı bir sistemə keçməlidir. Və 19 iyul 1946-cı ildə, səhv etmirəmsə, İsmət Ünlünün məşhur çıxışı olub ki, CHP bu dövlətə çox şeylər verirdi, amma CHP-nin yanında digər siyasi partiyalar da yarana bilər və biz tamamilə demokratik bir rejim qurmalıyıq, tək partiya altında biz fəaliyyət göstərə bilməliyik və s. Və ilk seçkilər də 46-cı ildə keçirildi və həmin seçkilər də əfsuslar olsun ki, saxtalaşdırıldı. Amma sonuncu etibarilə CHP-nin içindən çıxan bir partiya, Demokrat Partiyası 13% səs topladı, 87% CHP topladı və 1950-ci ildə ikinci dəfə seçkilər, yəni ikinci çox partiyalı seçkilər oldu və o seçkilərdə CHP haradasa 15-20%-ə yaxın səs toplamışdı və Demokrat Partiyası, yəni müxalifətdə olan partiya iqtidar başına artıq gəldi və 1952-ci ildə Türkiyə NATO-nun üzvü oldu. Yəni proseslər bu cür cərəyan etdi. Və CHP də elə o CHP-dir ki, gedən 1950-dən ondan sonra bir dənə də qayıtmayıb. Və sözün açığı, bundan sonra qayıtması da mənə gəlir ki, çox şübhəlidir, inandırıcı deyil. Bax, Türkiyə tarixinə baxdığımız zaman biz görürük ki, eyni proseslər bugün Azərbaycanda da baş verir. Türkiyədə əsas 3 faktor var idi ki, bu demokratik dəyişiklikləri mümkün edə bildi. Birinci faktor, xarici faktor dediyim, üzərində durmaq istəyirəm, maddi danışmalı. Böyük dövlətlərin, yəni 2. Dünya müharibəsi bitəndən sonra dünya siyasəti dəyişdi, regional siyasət dəyişdi və Türkiyəyə ciddi təzyiqlər oldu. Onun nəticəsi olaraq Türkiyə demokratik rejim qurdu. İkinci faktor tamamən daxili faktordur. Bir daha qeyd edirəm ki, nə qədər baskı olsa da, nə qədər təzyiq olsa da, daxildə bir dinamika olmadığı sürəc heç bir dəyişiklik mümkün deyil. Və daxildə də çox önəmli bir faktor var idi ki, Türkiyədə eyni ilə, necə ki 1918-20-ci ildə, amma bundan da daha çox, orta bir təbəqə formalaşmışdı artıq. Mülkədarlar, torpaq sahibləri sinifi, orta sinif dediyimiz, orta təbəqə. Və bunlar da artıq Türkiyədə dəyişikliklərin tərəfdarıydılar və sonuncu etibarilə bu insanlar da gəlib yəni müxalifətə səs verdilər və 50-ci ildə CHP hakimiyyətdən getmək məcburiyyətində qaldı. Üçüncü faktor, hansı ki mənə elə gəlir ki, bizdə bu yoxdur, bu siyasi iradə idi. Bu da çox önəmli bir faktordur, çünki Cümhuriyyətin ikinci adamı İsmət İnönü, yəni Atatürk'ün yaxın dostu, ikinci Cumhurbaşqanı Türkiyənin, əgər Türkiyənin həqiqətən də demokratik bir ölkə olub qərb blokunun yanında olmasını istəməsəydi və bunun doğru olduğunu bilməsəydi və belə deyək də, əsl siyasətçi olmasaydı, bu qərarı verməzdi. Çünki tək partiyalı sistem idi, yəni içərdə indiki necə repressiyalar həyata keçirir bizim hakimiyyət. Necə ki, repressiyalar da eləyərdi, ruslarla da hansısa şəkildə anlaşmağa çalışardı. Çünki Türkiyə, bildiyiniz kimi, 45-ci ilə qədər, elə bütün o 2. Dünya müharibəsi dövründə balans siyasətini həyata keçirirdi. Necə ki, İlham Əliyev eyni siyasəti həyata keçirir. Və Türkiyədə bildiyiniz kimi nə qədər ona baskılar, nə qədər təzyiqlər oldu ki, sən də qoşul, yəni bu demək faşistlərə qarşı bu mübarizəyə, yəni sən də Almaniya qarşı demək bu ittifaqda yerini tut. Türkiyə buna getmədi.
Və tam balans siyasətini həyata keçirirdi. Bir tərəfdən həm Almanlarla münasibətini pisləşdirmək istəmirdi, digər tərəfdən də Ruslarla və o cümlədən də Avropa ilə, Qərblə müəyyən o belə deyək də oyunlarda iştirak edirdi. Və heç bir tərəfini tutmurdu. Bax, çox oxşardı. Yenə deyirəm, mən boşuna bu nümunəni gətirmədim. Nə məqsəd güdürdü Azər Bey? Yani, kim? Bu balanslaşdırma siyasəti, yəni bu ölkələrlə. Balansı, bax, indi söhbət nədən gedir? Söhbət ondan gedir ki, bugün Azərbaycanda Yeni Azərbaycan Partiyası və ilk növbədə İlham Əliyev çox gözəl bilir ki, əgər o siyasi iradəsini ortaya qoyub, Azərbaycanda söhbət nədən gedir? Yuxarıdan gedən dəyişikliklərdən, yuxarıdan hansısa islahatlara getsə, 2 ildə olmasa da, 3 ildə olmasa da, 4-5 ildən sonra hakimiyyəti vermək məcburiyyətində qalacaq. Necə ki, Atatürk'ün partiyası hakimiyyəti vermək məcburiyyətində qaldı. Xalq başqasına gəlib səs verdi. Eyni şəkildə bunlar da onu bilirlər. Və bunlar hakimiyyətlərini saxlamaq üçün çox uzun müddət bu balanslaşdırma siyasətini həyata keçirirlər. Çünki bir tərəfdən qərbə doğru gedə bilmirlər. Qərbə doğru getmək nədir? Eyni ilə Türkiyədə kimi sən qərb institutlarına inteqrasiya olunacaqsan, onların tələbi var, demokratikləşmə, insan haqları və s. Bunları həyata keçirməlisən. Bu nə deməkdir? Hakimiyyəti itirilməsi deməkdir. Həmən də olmasa müəyyən dövrdən sonra. Və o cümlədən də Rusiyanın müəyyən təzyiqlərinlə üzləşəcəksən. Amma Rusiya tərəfə də gedə bilmir ki, qorxur ki, gəl Azərbaycanda hansısa bir dəyişikliklərə qərar verər və sonuç etibarilə Azərbaycan həm Qarabağ itirə bilər, fikirləşir, ən azı belə, məncə bu doğru bir düşüncədir, amma ən azı onları çox böyük ehtimal düşünürlər. Və Azərbaycanda hansısa inqilabi hadisələrin baş verilməsi və yenidən hakimiyyətin əldən getməsi. İnönü hakimiyyətin əldən getməsindən qorxmurdu, çox rahat idi. Bizim iqtidar hakimiyyətin əldən getməsindən qorxur. Ona görə mən şəxsən yuxarıdan hansısa islahatlara inanmıram. Hesab edirəm ki, yuxarıdan heç bir islahat olmayacaq. Və sonuna qədər bizim hakimiyyət hesab edirəm ki, balans siyasətini həyata keçirməyə çalışacaq. Amma ildən ilə bunu həyata keçirmək çox çətindir və hətta mən deyərdim ki, indiki durumda artıq demək olar ki, müəyyən mənada mümkün də deyil.